başımın başını Bugün Tovuz rayonunun Dondarquşu kənd sakini ötənli noyabrın 21-də itkin düşən və ötən gün evlərinin yaxınlığında yanmış cəsədi tapılan 10 yaşlı Nərmin Şərif qızı Quliyevanın dəfn mərasimi keçirilir. Dəfn mərasiminə xeyli sayda insan, rayon rəhbərliyi eyni zamanda ictimaiyyət nümayəndələri qatılıb. Xatırladaq ki, hadisənin kim tərəfindən törədildiyi hələ ki məlum deyil. Tovuz rayon prokurorluğunun əməkdaşları, polis və digər məsul şəxslər hadisə ilə bağlı araşdırma aparırlar.